Herkese salam. YouTube kanalıma ve növbəti vloguma hoş gelmişsiniz xanımlar. Bayram vloglarıyla artık kanalımızı bəziyirik. Demek olar ki, izlediğim bütün vlog çeken kanalı olan xanımlar da artık gördüm ki, bayram hazırlıklarını paylaşırlar. Mən də həvəsə gəldim və fikirləşdim ki, sizinlə uşaqların məktəb və bağça üçün hazırladığım bayram hazırlıqlarını bölüşüm. Amma ilk öncə xanımlar, hər birinizi təbrik edirəm bu bayram münasibətilə. Hər birimiz üçün xeyirli, uğurlu, bol ruzili, bərəkətli il olsun diləyirəm. Hər birinizə uzun ömür, can sağlığı, əsas olan da budur. Sağlam can arzuluyorum, geri kalanlar elə sağlam candan asılıdır, belə deyək. Bu xonçanı xanımlar Mehrinin bağçası üçün hazırlamışam. Bağçada yeni il şənliyi elə bağçanın özündə təşkil olunmuşdu. Yəni bağçadan kənar hər hansısa bir əyləncə yerinə gedilmədi. Sadəcə olaraq bayramı təşkil etmək üçün müəyyən məbləğdə pul yığılmışdı valideynlərdən və bayram demək olar ki, iki hissədən ibarət oldu, yəni iki gündən ibarət oldu, belə deyim. Birinci gün dedilər, uşaqlar üçün fotosesiya olunacaq, yəni dekorlar falan gətiriləcəkdi və bizdən də bir ədəd belə hər uşağa balaca bir xonca tutmağımızı istəmişdilər. Mən də belə yüngül bir qabım var idi. O vaxtı Uğur bağçaya gedərkən bu qabı almışdım. Artıq uzun müddətdir ki, bu qab məndədir. Hərdən içinə səməni qoyuram və yaxud da ki, başqa şirniyyatlar yığıram Novruz bayramı vaxtı. Düşündüm ki, elə bunda da hazırlayıb göndərərəm xonçanı. Gördüyünüz kimi yüngül, yəni elə çox doldurmadım. Qoz, fındıq, bir ədəd meyvə. Demişler uşaqlarınızın yiyeceği şirniyyatlardan koyun. Bir de konfet, belə bir ədəd də yumurta istemişler döyüşdürmək için. Onu koydum ve fotosesiyada istifadə olunacaktı. Xonça için aslında belə şeffaf renkde cığalalardan axtardım, ama tapa bilmədim. Mən də belə ağ tüldən istifadə elədim. Zənnimcə pis də görünmədi, yaxşıydı. Qab özü də yüngülüydü, düşündüm ki, uşaqda, yəni 3 yaşı var, körpədir, o qədər də ağır olmasın ki, xonçanı sərbəst şəkildə tuta bilsin. Belə bu Mehrinin bağça xonçasıydı. Bu şəkillər isə dediyim fotosesiyadan olan şəkillərdir. Bu dekorları gətiriblər, bağçanı bəzəyiblər. Oğlanlar üçün, qızlar üçün dekorun içində milli geyimlər də gətirilmişdi. İlk öncə düşünüldü ki, biz kiraya götürək paltarları, amma daha sonra bildirdilər ki, elə dekorun içində gətiriləcək paltarlar bizim üçün də yüngüllük oldu, belə deyim. Belə maraqlı şəkillərini çəkiblər. Dediyim kimi xanımlar, kanalım mənim xatirə dəftərimdir. Ona görə fikirləşdim ki, bu videoların arasına şəkilləri də qoyum. Daimi burada yaddaşda qalsın. Çünki bəzən olur, hər birimizin başına gəlib ki, telefonlarımızda, kompüterlərimizdə problem olur və şəkillər itir. Düşündüm ki, elə bu şəkillər də burada qalsa yaxşıdır. Hazırladığım ikinci xonça isə oğlumun məktəbi üçündür xanımlar. Belə balaca bir qabım var idi, yüngül qabdı və elə Mehrinə necə yığmışdımsa standart, elə Uğura da o cürlə xonça düzəltdim. Yiyə biləcəyi şirniyyatı, konfeti, belə deyim, qoz falan belə yüngül. Keçən ildə məktəbdə bu şəkildə təşkil olunmuşdu, yəni birinci sinif idilər. Yeni ili restoranda qeyd eləmişdik, amma Novruzu restoranda eləmədik. Elə sinifdə müəllimə təşkil elədi müəyyən oyunlar falan. Elə eyni qaydada ikinci sinifdə də, yəni eyni qaydada keçirtməyi nəzərdə tuturduq və elə də etdik. Bir ədəd də yumurta istəmişdilər, mütləq yumurta istəmişdilər. Xonçanın içinə özüm belə yüngül gül qoydum, bəzək olsun, yəni bəzək niyyətinə. Bir də dekor, yüngül balaca göyərçin quşları var idi. Ondan qoydum.
Uğura da belə yüngül xonçasını hazırladım. Milli geyimini də götürmüşdük. Onları da rahatlayıb hazırladım səhərə. Elə milli geyimlə birbaşa məktəbə gedəcəkdi. Milli geyimlə də qayıdacaqdı. Elə dediyim kimi birinci sinifdə də bu qaydada keçmişdi Novruz bayramımız. Ümumiyyətlə xatırlayırsınızsə xanımlar bizim illərimizdə, bizim dövrümüzdə mən 97-2008-ci illərdə orta məktəbdə oxumuşam da həmin dövrlərdə biz bayramları ancaq məktəblərdə keçirdirdik də, yəni sinif otağında keçirdirdik. Düşünürəm ki, o dövrlər daha yaxşıymış. Niyə? Çünki məncə o dövrdə daha səmimi ortam olub, nəinki indiki dövrdə. Məsəl üçün, indi restoranlarda, əyləncə mərkəzlərində bayram keçirtmək dəbdir. Amma düşünürəm ki, yəni, əvvəlki bayramların yerini vermir. Birincisi, maddi cəhətdən hər kəs çatdıra bilmir, övladını göndərə bilmir. Elə ailələr var ki, 3 uşaq, 4 uşaq, yəni 2 uşağı belə çatdırmaq indiki zamanədə çətindir. Hələ üstünə üstlük, məsəl üçün, dekorasiyada gətirilir bəzi məktəblərdə, bəzi siniflərdə işitmişəm. Məsəl üçün, fotosesiyalar edilir. Bunlar hamısı, yəni, pul tələb eləyən işlərdir. Yəni, maddi cəhətdən də qalsın bir kənara. Mən nə yalan deyim, əvvəlki dövrləri daha çox xoşlayıram ki, sinif otağındakı bayramlar tamam başqa cür olurdu. İndi, nə bilim, restoranda yeməklə filan mənə o qədər də xoş gəlmir. Bizim sinifimiz, məsəl üçün, birinci sinifdə yeni ili keçirdik, amma daha sonra Novruzu elə sinifin özündə elədik. Müəlliməmiz də çox insanı başa düşən, anlayışlı müəllimədir və milli geyim belə məcburi deyil. Kim istəsə götürər, kim istəsə götürməz. Yəni, könüllüdür. Keçən ildə elə dediyim kimi, milli geyimdə getmişdi uşaqlar bu ilki kimi. Yəni, yüngül, bayramlarımızı yüngül keçirdirik. Məsəl üçün, birinci sinifin sonunda heç biz bayram filan təşkil eləmədik. Bəzi siniflər təşkil eləyirdilər, amma biz eləmədik, gərək görmədik. Valideynlərlə qərar verdik ki, dördüncü sinifdə, buraxılış ilində, yəni, böyük bir şey hazırlayarıq. Belə çalışdığımız qədər ilə bayramları çox abartmadan keçirdirik, türklər deməli. Bu düzəltdiyim isə xanımlar mehrin üçündür. Mehrinə tac düzəldirəm, güllərdən ibarət tac düzəldirəm. Dediyim kimi, mehrinin bağçasında Novruz 2 günlük təşkil olunmuşdu. İlk gün xonçanı düzəldib göndərdiyim gün fotosesiya eləmişdilər. Növbəti gün isə əsas bayram günləri idi, yəni Kösa Keçəl gəlmişdi, rəqs hazırlamışlar, onları nümayiş elədikləri günüydü. Və həmin gün üçün bağçadan demişdilər ki, biraz belə yəni, cicili-micili geyinsinlər qısacası, biraz nə bilim, toy paltarı deyim, yəni o tərz paltarlar geyinsinlər, yəni tüllü-müllü paltarlar. Mən də sözün açığı elə paltarım yox idi, yəni mehrinlə toya, indiyənə qədər bircə dəfə toya getmişəm. Ona görə o cürnə paltar almağa gərək görməmişəm. Bir də sözün açığı, mən uşaqlarda elə paltarları sevmirəm. Yəni, qaşdı, biserli və yaxud da tüllü-müllü elə çox paltar sevmirəm. Mümkün olduğu qədər sadəliyə üstünlük verirəm. Ona görə almamışam, yoxum idi. Mən də kiraya götürdüm. Bir qız var idi, modelyerdi. İnstagramda tapmışdıq səhifəsini və özü çəkir, dərzi tikir, belə deyim. Yəni, çox gözəl paltarları var idi. Getdim, oradan götürdüm paltarı bir günlük və ilkini də mehrim giyindi. Növbəti kadrlarda paltarı da göstərəcəm. Tac da düzəltmişdi xanım, amma özümün elə belə deyim, zövqümcə olmadı. Düşündüm ki, heç o tacı istifadə etməyim. Elə özüm əllərimlə düzəldərəm. Əslində, yəni, düzəltmək onsuz da problem deyil idi. Sadəcə olaraq, vaxt azlığından elə dedilər ki, paltarın üstündə tac da düzəldirik, yəni məbləğə daxildir. Mən də elə fikirləşdim ki, qoy düzəltsinlər. Amma elə də xoşuma gəlmədi, çünki bağçadan biraz belə iri güllər istəmişdilər. Amma o xanımın düzəltdiyi, yəni, adi bir balaca güllərdən idi də, adi yastı
tacıydı. Ona görə dəyişdim, özüm belə düzəltdim, öz abadokumun üstünə yığmışam gülləri və düşünürəm ki, çox da gözəl alındı. Növbəti kadrlarda Mehrinin başına da qoyub göstərəcəm sizə. Bu gülləri məxsusi almamışam xanımlar. Demək olar ki, artıq 4-5 ildir bu güllər məndə var. Qardaşımın nişanından qalma güllərdir. Qardaşımın nişanında da xonçaları bacımla bir yerdə hazırlamışdıq. Bəzi xonçalar var idi ki, düzdə hazır almışdıq, amma böyük əksəriyyətini özümüz öz əllərimizlə hazırladıq. Və həmin vaxtdan bu güllər məndədir. O vaxtı Sədərəkdən gedib alış-veriş eləmişdik. Orada xüsusi yerlər var. Belə iri, xırda güllər almışdım. İndiyənə qədər də bir çox şeylərdə istifadə eləmişəm. Bu isə son görünüşüdür Mehrişimin. Paltarı da budur. Dediyim, kirayə götürdüyüm paltar. Rəngi falan çox xoşuma gəldi. Ələxsus da ilkini giyinəcəkdi deyə bu paltara üstünlük verdim xanımlar. Çünki düşündüm ki, uşaqdır, yəni nə qədər də olmasa dərisinə falan ziyan olar. Ona görə təzə tikilməsi mənim üçün önəmli idi. Belə tacını da qoydum. Bir-birini çox gözəl tamamladı. Rəngi də ki, ümumiyyətlə çox gözəl idi. Bu isə uğura götürdüyüm kirayə paltarı idi. Bu şəkilləri dediyim kimi sırf xatirə olsun deyə qoymuşam. Bu şəkillər isə Uğurun öz fəaliyyətlərinə əlindədir. Uğur rəqslə məşğuldur xanımlar və Novruz şənliyinlə əlaqədar olaraq Özbək rəqsi hazırlamışdılar və çıxışları olmuşdu Mərdəkan Mədəniyyət Sarayında. Oradan olan müəyyən epizodları da yerləşdirdim vloguma.